Zəfər Zabbarlıoğlu Azərbaycan Film Kinostudiyasının 1987-ci ildə istehsal etdiyi əbədiyyətə qovuşan ömür sənədli filmi Azərbaycan Dövlət Film Fondu tərəfindən bərpa olunub. Bu münasibətlə Dövlət Film Fondunda söz gedən ekran əsərinin yenilənmiş versiyası nümayiş edilib. Tədbirdə Dövlət Film Fondunun direktoru, əməkdar incəsənət xadimi Cəmil Quliyev, Rahib Məmmədovun adını daşıyan Döyüş Şöhrəti Muzeyinin direktoru Sahib Məmmədov və başqaları çıxış edərək bildiriblər ki, Rahib Gülməloğlu Məmmədov 1967-ci ildə Ağdam rayonunun Mahrazı kəndində anadan olub. 1987-ci ildə hərbi xidmət keçdiyi Gürcüstanın Xobi rayonunun Saladidi kəndində böyük fədakarlıq göstərərək təbii fəlakət zamanı 28 sakini seldən xilas edib və qəhrəmanlıqla həlak olub. Ölümündən sonra Qırmızı Ulduz ordeni ilə təltif olunub. Təhsil aldığı Mahrazlı kənd tam orta məktəbi onun adını daşıyır. Məktəbin həyətində Rahib Məmmədov adına Döyüş Şöhrəti Muzeyi yaradılıb. Bakının Xətai rayonunun Əhmədli yaşayış massivində Rahib Məmmədov adına küçə var. Gürcüstanın Saladidi kəndində Cəsur Əsgərin abidəsi qoyulub. Azərbaycan Dövlət Film Fondu tərəfindən növbəti sənədli film bərpa olunmuşdur. Bu, 1987-ci ildə Cahangir Zeynalovun ekranlaşdırdığı Əbədiyyətə Qovuşan Ömür sənədli filmidir. 1987-ci ildə Gürcüstanda baş verən təbii fəlakət zamanı, daha doğrusu sel fəlakəti zamanı Rahib Məmmədov adlı bir Azərbaycanlı böyük qəhrəmanlıq göstərmiş və təəssüf ki, həlak olmuşdur. Təəssüf ki, SSR-nin dağılmaq dönəmi idi və onun haqqında çəkilmiş Cahangir Zeynalının bayaq adını çəkdiyim filmi unudulmuşdu və elə də böyük təbliğ olunmamışdır. Amma bir Dövlət Film Fondu tərəfindən həmin film bərpa olundu. Filmin yaradıcı heyəti ilə Rahib Məmmədovun qardaşı, Ağcabədi Regional Mədəniyyət Şöbəsinin müdiri və digər rəsmi qonaqların iştirakı ilə film yenidən nümayiş olundu və olduqca böyük maraqla qarşılandı və qeyd olundu ki, Azərbaycan xalqı tarix boyu özünün qəhrəman övladları ilə fəxr eləyib və Rahib Məmmədov da onlardan biri olub. Xatırladaq ki, filmin rejissoru və ssenari müəllifi Cahangir Zeynallı, operatorları Tofiq Sultanov və Azər Salayev, bəstəkarı isə Frəngiz Əlizadədir. Akif Şükərimli İlçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşmaq üçün.